Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İyulun 11-i saat 23:25'de Rusya sülhməramlılarının müvəqqəti yerleştiği Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən ordumuzun Şuşa rayonu istiqamətində yerləşən mövqeyləri atıcı silahlardan atəşə tutulub. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Bundan başqa iyulun 12-si saat 05:45'də Ermənistan silahlı qüvvələrinin bölmələri Gorus rayonunun Dıq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Laçın rayonunun Zabuq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərində atıcı silahlardan atəşə tutulub. Bölmələrimiz tərəfindən cavab tədbirləri görülüb.